Əziz dostum, son xahişim var səndən. Ona da ki, xoşbəxtəm, yalan danış adımdan. De ki, əsər qalmayıb sən gördüyün adamdan. De ki, zəysi yomruz gözündən səadət. Səni çoxdan oldu, xoşbəxt olub nəhayət. Nə olar, ona demə ki, onsuz dəli olmuşam. Arzuları bəhrəsiz, yarı yolda qalmışam. Adımı çəkmənə olar, adımı da almasın. Mən bitdim hiç olmasa, onun dəlbi yanmasın. Məni ona tanıtma, qoy məni günah bilsin. Mən min dəfə ölürəm, qoy o bir dəfə ölsün. Sən onun gözlərinə çoxlu bax, gör yenə də sevirmi? Soruşsa mən hardayım, sən Allah. Demə ona mənim yerimi.